Bu həftə bütün Bakı bizdən danışacaq. Meyxananın vətəni olan Maştağaya yollanırıq. Ağamirzə çox maraqlı açıqlamalar verdi. Bugünkü gündə də musiqili meyxanalar var, həddi keçib. Siz hələ belə deyişmə görməmişdiniz. Bayram məni çıxma gündən qabağıma. Sən ölsəni doğru yərəm mişar. Sən ölsəni doğru yərəm mişar. Hış qutardı yay bayram. Dostlar soruşur ay bayram. Nə oldu sənə, nə oldu sənə? Və sonda yolumuz məzarlıqdan düşdü. 70 il ömr elədim. Bilmədim dünyada nə var. Bir ölüm gedim görüm, o birisi dünya. Bu şənbə 20:00-da Lider TV-də.